Son bir neçə gündür mətbuatda və sosial şəbəkələrdə ərəblərin Azərbaycanda ov etməsi ilə bağlı görüntülər yayınlamaqda və ciddi müzakirə olunmaqdadır. Kanal 13 Yeni Avaz.com-a istinadən xəbər verir ki, sosial şəbəkələrdə aparılan bu müzakirələrə Azərbaycana səfər edən ərəb turistlər də qoşulub. Ərəb turistlərdən biri sosial şəbəkələrdə yazıb ki, Azərbaycana pul ödəyərək səfər edirlər. Ərəb turist qeyd edir ki, 10 ildir Azərbaycanda ov edirlər və bunun üçün Ekologiya Nazirliyinə pul ödəyirlər. Ekologiya Nazirliyi ov icazəsi üçün qeyri-rəsmi adam başına 2500 dollar alır. Azərbaycana gətirdiyimiz şahinlərin ölkəyə girişinə görə isə hər şahin başına bizdən 500 dollar alınır deyə Ərəb turist yazıb.